27 sentyabr tarixindən də ki, erməni işğalçılarının cəhdinin qarşısı alanında başlanılan 2-ci Qarabağ müharibəsi, vətən müharibəsi zamanı buralar atəş altında olduğuna görə bizim pambı yığımı tamamilə ləngidildi. Mən deyərdim ki, heç bir fəaliyyət də göstərə bilmirdi, ancaq kənardan nəzarət elə bildi sahələrə. İndi bugün Allaha şükür, min şükür, Ağdam rayonu işğaldan azad olunub. Bunun üçün mən Ali Başkomandana, Möhtərəm Prezidentimiz İlham Əliyev cənablarına, ordumuza minnətdarlıq eləyirəm ki, bizə bu xoş günü, bu xoşbəxt günü bəxş elədilər. Bu il Azərbaycanda pambıqçılıqda ən yüksək nəticə əldə olunubdur. Yəni, indiyə qədər hətta sovetlər dövründə görsək, orta məhsullarıq indiki səviyyədə olmayıb. Bugünə olan operativ məlumata görə 309 min ton pambıq yığılaraq qəbul məntəqələrinə təhvil verilib. Bu, yekun nəticə deyil. Ən yüksək nəticəyə, son illərin ən yüksək nəticəsinə ötən il nail olmuşduq. 295 min ton mövsümün sonunda pambıq təhvil verilmişdi. Amma indiki halda biz artıq təxminən 14 min ton qabaqdayıq, o nəticəni yeniləmişik. Orta məhsullarıq artıq 31 sentnerə çatıbdı və pambıq yığımı da davam edir.